Hazırda Xan Bağı adlandırılan, əslində tarixən Sərdar Bağı kimi tanınan bu gözəl təbiət güşəsi Gəncənin mərkəzi hissəsində 6 hektarlıq bir sahəni tutur. 166 il bundan qabaq, 1847-ci ildə Rus çarının Qafqaz canişini, el dilində desək, Sərdarı tərəfindən xüsusi fərmanla salındığından Gəncəlilər onu bu cür adlandırıblar. Sözü gedən fərmanla bura Qırımdan, Batumdan, Tiflisdən, Lənkəran zonasından, həmçinin uzaq Hindistandan nadir ağaclar və kollar gətirilib. Gəncədəki bağ məşhur Kislovodsk şəhərindəki parka oxşar olaraq ərsəyə gətirilib. Bu bağda elə yaşlılıq arxitekturası verilmişdir ki, yəni dünyanın heç bir yerində, əlaxüsusda Qafqazda belə bir bağ sistemi yoxdur. Məsəl üçün, burada şərq üslubu ilə Avropa üslubu elə bir sintez edilmişdir və nəticədə gördüyünüz bu gözəl, əvəz olunmaz bağ bugün də fəaliyyət göstərir. Bağ haqqında çox görkəmli alimlər, mən Rus alimlərindən tutmuş, dünya alimlərindən başqa, Həsən Əliyev, Validə Tutayuq, bu bağ haqqında çoxlu elmi işlər aparmışlar. Amma zamanın çox vaxt təbiətin ziyanına işləyən axarı bu unikal təbiət güşəsində də öz amansız izlərini qoyub. Əvvəlcə parkın bitki örtüyünün təbii havalanmasına xidmət edən elə Kislovodsk parkındakı kimi kərpiç ovuntusu ilə döşənmiş gəzinti yolları 1970-ci illərdə başdan başa asfaltlandı. Bir neçə il əvvəl isə bura müxtəlif tikinti materialları ilə döşəndi. Amma ən ciddi təhlükə təmirlər zamanı parkın faunasını, onun təbii tarazlığını pozan faktorlar, xüsusilə də gen modifikasiyalı bitkilərin əkilməsidir. Salınan dövrdə burada bağda hardasa 200-dən artıq növ olmuşdur. Artıq bugün bağda növ 55-60 arasındadır, bundan artıq deyil. Son vaxtlar isə ümumiyyətlə Azərbaycana və demək olar ki, dünyanın bütün ölkələrinə transgen dəyişikliyə uğramış dekorativ ağaclar sirayət eləyir. Transgen növlər o təbii qanun uyğunluğu pozur. Onun tərkibində genlərin strukturu dəyişdiyinə görə, onların bədənlərində çoxlu miqdarda boy maddəsi, auksinlər olduğuna görə, onların kök sistemi qüvvətini inkişaf edərək digər normal təbii növləri sıxışdırıb aradan çıxardırlar. Sərdar bağının Çınarlı xiyabanı öz gözəlliyi ilə unikal bağ salma mədəniyyəti nümunəsidir. Amma son illər burada bir neçə qədim çinar ağacının gözlənilmədən aşması bəlkə də təbiətin həyacan siqnalıdır. Uşaqlıqda burada düşən çinar yarpaqlarının böyüklüyünə təəccüblənərdik. İndi onların kiçilməsi də yəqin bir xəbərdarlıqdır. Onu da qeyd edək ki, burada adı tariximizə düşmüş bir sıra şəxslərlə bağlı izlər də var. Görkəmli bəstəkar, uşaqların sevimli cücələrin mahnısının da müəllifi Qəmbər Hüseynlinin və Sovet İttifaqı qəhrəmanı adına layiq görülmüş ilk azərbaycanlı olan İsrafil Məmmədovun da məzarları buradadır. Burada daha qədim tariximizlə bağlı izlər də var. Bu isə 1588-ci ildə Gəncəni tuta bilmiş Osmanlı sərkərdəsi Fərhad Paşa tərəfindən inşa olunan müdafiə qalasının bir fragmentidir. Elə bu qala 1804-cü ildə Sisyanov qoşunları ilə vuruşan Cavad xan üçün də son istehkam oldu.